Elman Rüstəmov Milli Bankın sədri vəzifəsindən istefa verib. Qaynar Info xəbər verir ki, Elman Rüstəmovun artıq kollektivlə vidalaşdığı bildirilir. Yaxın günlərdə Elman Rüstəmovun vəzifədən azad edilməsi və onun yerinə təyinat edilməsi ilə bağlı Milli Məclisin toplanacağı gözlənilir. Qeyd edək ki, Elman Rüstəmovun baş nazirin müavini vəzifəsinə təyin olunacağı ehtimal edilir.